Salam dəyərli izləyicilərimiz. Bu günlər sizlər üçün Bina Saxvozda, Gürcüstanlar məhəlləsində ikinci marşrutun yoluna yaxın bir məsafədə olan belə bir 3 otaqlı şəxsi tikili evimiz satışa çıxdı. Bu evimizin girişdə zal hissəsidir. Ümumi 2 sotdan çox torpaq sahəsində yerləşir. Gördüyünüz bütün əşyalar qalacaq, yüngül əşyalar var. Girişdə geniş zal hissəsidir. Həyətinə rahatlıqla maşın yerləşir. Evimiz şəxsi tikili. Bu da evimizin geniş belə bir mətbəx hissəsidir. Evimiz şəxsi tikilidir. Burada geniş 4,5 4,5 bir yataq otağı. Burada da eyni kvadratda ikinci yataq otağı. Bir dənə kosmetika işi. Yəni alan adam öz zövqünə uyğun aboy vurar. Girişdə geniş zal, sanca və sanitar qovşağı bu hissədə yerləşir. Gördüyünüz kimi indi də evin çölü ilə sizi tanış eləyim. Gördüyünüz kimi bu da evimizin çöl görünüşüdür. Geniş həyət hissəsi var. Şəxsi quyusu, qazı işığı var, hazırdır. Evimiz şəxsi tikilidir burada. Əldamı, gözəl həyət hissəsi var. Sol tərəfində geniş, arxa tərəfinə keçidi. Evin dörd bir tərəfinə keçməyə yeri var. Qiymət 42.500 manat. Realca yenə endirim olacaq.